Bugün ATƏT-in və Avropa Şurasının 9 fevral növbədən kənar parlament seçkilərini müşahidə edən missiyası parlament seçkiləri ilə bağlı ümumi rəyini açıqlayıb. Konfransda çıxış edən ATƏT-in müşahidə missiyasının koordinatoru Andrey Gerasimov bildirib ki, seçkilər Avropa demokratiya normalarına uyğun olmayıb. Seçkilər Avropa demokratiya normalarına uyğun olmayıb və bu seçkiləri əhalinin iradəsinin azad ifadəsi hesab etmək olmaz. Məhdudlaşdırıcı qanunvericilik və siyasi mühit növbədən kənar parlament seçkilərində əsl rəqabətə maneçilik törədib. Real siyasi müzakirələrin olmaması səbəbindən seçicilərə düşünülmüş seçim verilməyib. Bir çox namizəd seçicilərlə əlaqə yaratmaq üçün sosial şəbəkələrdən istifadə edib. Lakin bu kampaniyaların ənənəvi Kivdə yayımlanmasının kompensasiya etməyib. Müstəqil namizəd Bəxtiyar Hacıyev də ATƏT müşahidə missiyasının qərarından razı qaldığını bildirib. Bizi qanilədi, çünki pozuntular, ciddi pozuntular var idi və o pozuntuları biz burada da eşitdik. Amma ATƏT-in nə deməsindən asılı olmayaraq, biz özümüz o pozuntuları aşkar etmişdik və bizim üçün seçki hələ bitməyib. Bizim üçün seçki prosesi hələ indi başlayır. Həm hüquqi müstəvidə, həm siyasi müstəvidə, həm də ki, deməli, mənəvi müstəvidə biz mübarizəmizi davam etdirəcəyik ki, haqqı olmayan namizəd Səbai rayonunu parlamentdə təmsil etməsin. Real partiyasının sədri İlqar Məmmədov da ATƏT-in rəyinə belə şərh bildirib. Beynəlxalq müşahidəçilərin birgə hesabatında biz müsbət qiymətləndiririk Azərbaycandakı seçkilərin bərbad keçdiyini, onlar təsdiqlədilər, hamısı bir yerdə. Bəziləri daha da sərt danışdılar, bəziləri normal danışdılar. Yəni, hər halda demək, bərbad keçdiyini hamısı etiraf elədi və bəyan elədi. Lakin bu hesabatdan doğan vəzifələr ilk növbədə Azərbaycan xalqının öz üzərinə düşür. Heç bir ATƏT gəlib burada seçkilər düzəldən deyil. Yeni Azərbaycan Partiyasının icraçı katibi Əli Əhmədov isə ATƏT-in müşahidə missiyasının rəyindən təəssüf etdiyini bildirib. Təəssüf ki, ATƏT-in müşahidə missiyası yenə də ədalətli və obyektiv ola bilmədi. Ən azından hər gün yaydıqları bəyanatda özünə yer tapmış, lakin seçki prosesində heç kimin görə bilmədiyi nöqsanların olması belə qənaətə gəlməyə əsas verir. 9 fevral seçkiləri Azərbaycanın demokratiya yolu inkişafında əhəmiyyətli mərhələni təşkil edir.